Kanal 13 hər zaman sözün düzünü deyibdir. Cəmiyyətin aynası olub və olan informasiyaları necə var o formada çatdırıbdır. Bugün daha bir jurnalisti məhkəmə prosesi təxirə salınıb. Belə ki, Kanal 13-ün təsisçisi Əziz Orucovun Nəsimi rayon məhkəməsində baş tutmalı olan məhkəmə prosesinin vaxtı dünən 11:30-dan 14:30-a dəyişdirilib. Bu səbəbdən də jurnalistin vəkili məhkəmə prosesində iştirak edə bilməyib. Qeyd edək ki, bu ayın 8-dən başlamalı olan məhkəmə prosesi artıq 2-ci dəfədir ki, təxirə salınıb. Əziz Orucovun məhkəməyə müraciət etməsinin səbəbi isə onun üzərinə qoyulmuş şərti cəzanın ardından götürülməsi tələbidir. Məhkəmənin keçən dəfə müsahibəmdə də mən qeyd eləmişdim. Bugün səhər saatlarına təyin olunmuşdu, amma məhkəmənin köməkçisi Vəli Lətifov dünən axşam saatlarında mənə zəng eləyərək bildirdi ki, məhkəmə günün ikinci yarısına keçirilir. Saat dəyişdirilmiş oldu. Həmin saatda mənim vəkilim Bəhruz Bayramov prosesdə başqa prosesi olduğuna görə gəlib iştirak eləyə bilmədi və mənim vəkilim olmadığından mən məhkəmənin bu günləri vəkilsiz, yəni hüquqlarımı müdafiə eləyən şəxs olmadan məhkəmə prosesində İstəmədim məhkəmə keçirilsin. Mənim özüm məhkəmənin tarixinin dəyişdirilməsini, yəni vəkilimin gələ bildiyi bir tarix istədim. Məhkəmənin vaxtı 25 oktyabr saat 14:00-a təyin olundu yenidən. Siz necə düşünürsünüz? Bəlkə sizin keçən səfər məhkəmə prosesinizdə yəni bir növ oğurlanmış kimi oldunuz. İndi vaxtı sizin xəbəriniz olmadan dəyişdirilir. Görünməyən oğru Bəydən xandan doğru. Yəni kimsəyə nəsə demək olmaz ki, nəyə görə dəyişdirilibdir. Bu günləri məhkəmənin amma sahadının dəyişdirilməsi məni hüquqlarımı müdafiə eləyən şəxsin gələ bilməməsi nəticəsində tam müdafiəsiz bir vəziyyətə gətirib çıxartdı. O nədənlə mən indi məhkəmənin keçirilməsinə etirazımı bildirdim ki, məhkəmə mənim vəkilimin iştirakı ilə keçirilsin. Mənim vəkilim isə müəyyən bir vaxt təyin elədik ki, 25-nə hakim dedi təyin eləyə bilərik, 25-ində iştirak eləyə biləcəyini dedi. Mən artıq telefonla əlaqə saxladım vəkillə, Bəhruz müəllimlə. 25-ində saat 14:00-a təyin olundu məhkəmə. Heç bir söz demək olmur. Ola bilsin ki, nələrsə olsun yenə də. Məhkəmə ədalətlə qərar verəcəyinə inanırsınız? Mən bütün həyatım boyu ümumiyyətlə apardığım hər bir işimdə, mübarizəmdə hər zaman hüquq müstəvisində çıxış eləmişəm. Və Azərbaycanda da hüquq müstəvisinə yenə mən müraciət eləyərək ümid eləyirəm ki, məhkəmə ədalətli qərar verər, hakim ədalətli olar. Ümid eləyirəm. Amma biz bunu deyir, görünən dağın dibi yaxındır. Bir şeylər qalmayıb artıq. Ümumiyyətlə sizin məhkəmə proseslərinizə jurnalistlərin buraxılmaması, açıq məhkəmə prosesi olmasına baxmayaraq, bu nə nəticəsidir? Məhkəmənin təxirə salınacağı bəhanə gətirilir. O nədənlə nə gələn dostlarım, nə media nümayəndələri məhkəmə zalına buraxılmır. Bu qədər baş verənlərdən sonra məhkəmədən hələ də ədalətlə qərar gözləyirsiniz? Zaten məhkəmələrin Azərbaycanda ədalətli qərar verməsi cəmiyyət üçün cəmiyyətdə olan hər kəsə demək olar ki, aydındır nə qədər məhkəmələr ədalətli qərar verir. Mənim öz şəxsi həyatımda bu məhkəmə qərarları illərlə mənim başıma çox müxtəlif formada oyunlar açılmaqla keçirilibdir. Məhkəmə qərarlarının elə ən birincisi indi işim olan hakim tərəfindən verilibdir. Güya mən o vaxtı polisə müqavimət göstərmişdim. Hansı ki, bunun heç bir sübutu, təsdiqi heç nə olmamışdı. Hakimin gözü qarşısında həmin polis əməkdaşı dedi, mən paqonlarımı cırım çıxım bura. Yəni, ona baxmayaraq, yəni, hakim hər bir şeyi görə-görə, sadəcə olaraq, yəqin başqa bir şey deyə bilmir də. Deyirlər, bunu deyəsən, onu deyir. Amma mən yenə də hüquq müstəvisində öz mübarizəmi aparmağa davam edirəm ki, bu, Azərbaycanın yeganə bir formasıdır ki, əlimizdən başqa bir nədən, hansısa forma yoxdur. Ancaq məhkəmənin qoyduğu qərarlardan biz hər hansısa bir problem yaşamamışıqsa indiyə nə qədər, hər hansısa bir hüquqi müstəvidə qanun pozuntumuz olunubsa, icra şöbəsi rəyində bunu qeyd eləməlidir. Çünki əgər qayda pozmuşamsa, niyə mən buradayım? Qayda pozmamışamsa, nə var? Onunla bağlı rəy veriləcəkdir. Və bu rəy verildikdən sonra məhkəmə yəqin ki, ədalətli qərar verməyə məcbur olar. Vermədiyi təqdirdə hər hansısa bir yüksək orqanlara mı deyək, beynəlxalq təşkilatlara deyək? Bəli, heç şübhəsiz ki. Beynəlxalq konferanslar keçirəcəksiniz? Heç şübhəsiz ki, mən mətbuat nümayəndələrini dəvət edəcəyim və bununla bağlı mətbuatda olanların böyük əksəriyyəti bizim dostlarımızdır, sizlərsiniz və mən yenidən həm mətbuat konferansı keçirəcəyim, həm özüm açıqlamalar verəcəyim, həm müsahibələr verəcəyim və bütün bunların hamısında öz hüquq müstəvisində olan mübarizəmə davam eləyəcəm.
Hətta bizə daxil olan məlumata görə sizin bir ev probleminizə yaranıb. Xahiş edirəm bu barədə ətraflı məlumat verərsiniz. Hə, yaralı yerə toxunursan. Ev problemi var, bəli. 9 il kreditini ödəmiş olduğumuz bir mənzil mən həbs olunduqdan sonra məhkəmə qərarı ilə mənim əlimdən alınıb, adamı tutub sonra krediti ödəməməkdə günahlandırırlar ki, təqsirləndirirlər ki, sən kredit ödəməyibsən, ona görə də məhkəmə qərarı ilə evi boşaldılıb təhvil verilməsi qoyulur. Bu qədər sizə baskılar olduğu müddətdə siz hələ də ədalətli qərar gözləyirsiniz? Mən bütün bunların hamısından bağlı yaxın günlərdə çox ətraflı və geniş məlumat verəcəm ictimaiyyətə. Media nümayəndələri vasitəsilə, sizlərin vasitəsilə mən çox geniş informasiya verəcəm. Çünki bir belə təsadüflərin üst-üstə düşməsi, ölkədən çıxışa qadağa qoyulması, Azərbaycan Respublikasının vətəndaşlığından ki, mən çıxardılmamışam, mənə ümum vətəndaş pasportunun verilməsində problem var. Mən müraciət elədim və mənə vaxtı bitmiş pasportum təzələnmədi. Bununla bağlı açıqlamamı verəcəm. Məhkəmə proseslərində üzləşdiyim ədalətsizliyin indi də davam eləməsindən yana. Hər biri ilə bağlı bənd-bənd açıqlamalarım olacaqdır. Əziz bəy, kanalınca son dönəmlərdə, son bir ay dövründə olan baskılarda, təziblərdə, özləriniz idarələrə çağırırsınız, əməkdaşlarınız nazirlərə çağırır. Kanalınca qarşı olan bu agresiya. Kanal 13 hər zaman sözün düzünü deyibdir. Cəmiyyətin aynası olub və olan informasiyaları necə var o formada çatdırıbdır. Yəni, kimsə deyə bilməz ki, Kanal 13 və yaxud Əziz Orucov manipulyasiya ilə məşğul olubdur. Çünki olan bir şeyi göstərməklə, deməklə, bunu mən demirəm, bunu cəmiyyətdə Kanal 13-ə abunə olan insanlar bizim auditoriyamız deyir ki, artıq bu auditoriya inamı var ki, gəlib Kanal 13-ün videolarını izləyirlər, Kanal 13-ün videolarına şərhlərini yazırlar, öz münasibətlərini bildirirlər, paylaşırlar. Və bütün bunların hamısı azad sözə qarşı indiyənə qədər aparılmış olan müxtəlif insanlar tərəfindən olan baskılardırlar ki, davam eləyirlər. Və bu baskıların heç şübhəsiz ki, olması gözlənləndi, yəqin ki, yenə də davam eləyəcəkdir. Amma biz mübarizəmizdən çəkilməyəcəyik. Bir tərəfdən jurnalistlərə evlər paylanılır hökumət tərəfindən və digər tərəfdən bir jurnalistin ailəsi evsiz buraxılır. Yəni, bunu necə dəyərləndirirsiniz bir jurnalist olaraq? Baxın, buna ümumi gəlin bir mənzərədən, ümumi bir prizmadan biz nəzər yetirək. Prezidentimiz tərəfindən jurnalistlərə mənzillər paylanılır, təmənnasız olaraq. Onların yaşayış səviyyəsinin yaxşılaşdırılması üçün. Və digər tərəfdən başqa bir jurnalistin kreditlə pulunu ödədiyi bir mənzili onun əlindən alınmağa çalışılır. Yəni, burada mənim gördüyüm odur ki, ən azından prezidentin ölkədə yürütdüyü siyasətə qarşı gedirlər.